Nazirlər Kabineti xüsusi karantin rejiminin uzadılması və aprel-may ayları üçün ictimai nəqliyyatın hərəkətinə dair qərar qəbul edib. Prime Times xəbər verir ki, Nazirlər Kabinetinin Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddətinin uzadılması barədə qərarı imzalanıb. Qərarda deyilir, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejimi müddəti 2021 il 1 iyun saat 6-ya dək uzadılsın. Qərara əsasən, aprel və may aylarında Azərbaycan Respublikası ərazisində ictimai nəqliyyatın hərəkəti həftə sonları dayandırılır. Nazirlər Kabineti bayram günlərində ictimai nəqliyyatın fəaliyyətinin tənzimlənməsinə dair qərar qəbul edib. Prime Times xəbər verir ki, qərara əsasən martın 20-si saat 00-dan martın 29-u saat səhər 6-ya dək Azərbaycan ərazisində ictimai nəqliyyatın hərəkəti dayandırılır. Qeyd edək ki, Azərbaycanda sabahdan martın 29-una qədər iş olmayacaq. Ən son xəbərləri Prime Time'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənin.